Mədəniyyət Nazirliyi, Türksoy və Beynəlxalq Türk Akademiyasının təşkilatçılığı ilə keçirilən 1-ci Türk Dünyası Mədəniyyət Forumunun iştirakçıları əvvəlcə Heydər Əliyev və Qarabağ adlı fotosərgi ilə tanış oldular. Sərgidə Ulu Öndərin Sovet dövründə Qarabağda sosial, iqtisadi, siyasi və mədəni inkişaf istiqamətindəki xidmətlərini əks etdirən unikal foto şəkillər və video materiallar nümayiş etdirilir. Bu ilin 10-15 may tarixlərində Şuşada Türksoy fotoqraflar düşərgəsi salınıb. Bu düşərgədə Türkiyə, Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Özbəkistan və Şimali Kipirdən 12 fotoqraf iştirak edib. 1-ci Türk Dünyası Mədəniyyət Forumunda onların 50 foto şəkli nümayiş olunur. Daha sonra forum iştirakçıları Saatlı Məscidini ziyaret etdilər. Günün ikinci yarısında tədbir iştirakçıları, Mədəniyyət Naziri və digər rəsmilərin iştirakı ilə forumun rəsmi açılış mərasimi keçirildi. Bugün doğma tarixi gözəl Şuşamızda 1-ci Türk forumu keçirilir. Bu çox əhəmiyyətlidir. İşğal olmuş torpaqlar azad edilib və bu forumun burada keçirilməsi iki qat xoşdur. Ümid edirəm ki, bu forumda ənənəvi xarakter alacaq və Türk dünyasının birliyini, qardaşlığını təbliğ edəcək. Forum plenar iclasla davam etdi. Burada şu anda Şuşa'da iki etkinlik bir arada. Birisi Medeniyet Forumu, bir diğeri de Türksoy'un 40. Daimi Konsey toplantısı var. Bizim esas itibariyle ben Türksoy Genel Sekreter Yardımcısıyım Sait Yusuf. Biz burada iki önemli etkinliği bir arada yaşıyoruz. Birisi Türk Dünyası'nın Medeniyet Forumu, orada Türk Dünyası'nın medeni meseleleri, medeniyetle ilgili meseleleri konuşulacak. Uzmanlar Türk Dünyası'nı medeni anlamda bir araya getirecek, yaklaştıracak ortak projeler vesaire konularını konuşup karara bağlayacaklar. Günün sonunda ise Azerbaycan, Özbek ve Türk dillerinde ışık hızı görmüş Şuşa ensiklopediyasının ve Özbekistan'da Şuşa'ya dair bırakılmış poçt markasının təqdimatı oldu. Forum sabah da devam edecek. Seymur Novruzov, Miraziz Mirəlioğlu, Həmidə Xanım Ağayev, Orxan Qayıb.